Lerik rayonundan reportajlarımız devam edir. Bugün izleyicilere Lerik rayonunda görülen ve yakın gelecekte görülecek işlerle bağlı rayon icra hakimiyyətinin ətraflı məlumatını təqdim edəcəyik. Qeyd edək ki, yol, qaz, su, işsizlik və qəzalı vəziyyətdə olan evlərdə yaşayan sakinlərin müraciətlərini nəzərə alaraq rayonun məsul şəxsinin həmin problemlərə münasibətini öyrənmək məqsədi ilə suallar vermişik. Geniş hesabatla suallarımızı cevablandıran rayon icra başçısının muavini Habil Məlikov bizə və Lerik ictimaiyyətinə qaranlıq qalan məsələlərə aydınlıq gətirməklə məlumat verəcək. Biz də öz növbəmizdə cənab Məlikovun aydınlıq gətirdiyi məsələlərin həqiqətən də dediyi kimi olub-olmamasının cavabını rayonun kəndlərini bir-bir gəzməklə cavab tapacağıq. Hələlik isə məsul şəxsi münasibətini birlikdə dinləyək. Qeyd etdiyimiz kimi Lerik rayonundan səfərimiz davam edir. Bir neçə kətlərdə olmuşuq. Çalışacağıq ki, mümkün qədər rayonun kətlərində olaq, real vəziyyətlə tanış olaq və sizləri də tanış eləyək. Hal-hazırda biz Lerik rayon icra hakimiyyətinin başçısının müavini Habil müəllimin yanındayıq. Xoş gördük, Habil müəllim. Xoş gördük, xoş gəlmişsiniz bizim rayonumuza. Lerik bildiyiniz kimi ucqar bir dağ rayonudur. 85 min əhalisi var. Rayonumuz Cənab Prezidentin tapşırığına əsasən bildiyiniz kimi regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində 4 dövlət proqramı qəbul olunub, 3 dövlət proqramı uğurla icra edilib. Son 2019-cu ildə 29 yanvar 2019-cu il tarixdə 4-cü dövlət proqramı 2019-2023-cü illərə əhatə edən dövlət proqramı qəbul edilmişdir. Həmin dövlət proqramının icrası ilə bağlı olaraq, rayon icra hakimiyyəti olaraq biz Tələ rayon ərazisində bütün sosial infrastruktur, digər layihələrin həyata keçirilməsi kənd bə kənd bunu biz nəzərdən keçirmişik və kətlərdəki olan problemləri üzə çıxartmışıq və bununla əlaqədar rayon icra hakimiyyətinin müvafiq sərəncamı ilə tədbirlər planı hazırlamışdır. Həmin tədbirlər planının icrası ilə bağlı bütün respublikanın aidiyyəti orqanlarına müraciət edilmişdir. Bildiyiniz kimi rayonumuzda böyük tikinti quruculuq avarlıq işləri gedir. Qazlaşma işləri 70 il Sovet dövründə rayonumuzda heç bir qazlaşma işi həyata keçirilməmişdir. 2006-cı ildə cənab prezidentin xüsusi tapşırığı ilə rayonumuzda çox qısa bir müddətdə tarixləri xatırladım. 2006-cı ilin aprel ayının ikisindən tikinti işlərinə başlanıldı və 2006-cı ilin oktyabrın 23-də cənab prezidentin xeyirduası ilə açılış Lerik şəhərində açılış həyata keçirildi. Və çox ağır, çətin relifə malik olan rayonumuza qazın xəttinin çəkilməsi həqiqətən bir qəhrəmanlıq idi və indi hal-hazırda rayonumuzun 53 yaşayış məntəqəsi qazla təmin edilmişdir. Onu da bildirim ki, qaz xətti 43 kilometrlik Masallı rayonun Tüklə və Lerik qaz kəməri, yüksək təzili qaz kəməri çəkilmişdir. İndi hal-hazırda dediyim kimi 53 yaşayış məntəqəsi qazla təmin olunmuşdur. Bundan başqa Lerikdə inqilabi dəyişikliklərdən biri onu mən demək istəyərdim ki, 85-ci ildən 2003-cü ilə kimi rayonumuzda bir şey xatırladım ki, cəmi 3-cə məktəb tikilmiş. Amma 2003-cü ildən bugünə kimi və bugün də artıq tikintilər davam etdirilir. 80-dən yuxarı ən müasir tələblərə cavab verən məktəblər tikilmişdir. Burada ibtidai məktəblər də var, ümumi orta məktəblər var və tam orta məktəblər var. Hal-hazırda rayonumuzda Heydər Əliyev fondunun vəsaiti hesabına SIOV 180 yerlik tam orta məktəbin tikintisi davam etdirilir. Lerik şəhərində, bizim yaxınlığımızda şəhərin özündə Valim İbrahimov adına internat tipli gimnaziyanın tikintisində, yəni həm əsaslı təmir işləri aparılır, eyni zamanda 2-3 mərtəbəli korpusun həm orada yataxana, həm də ki yeməxana, idman zalının tikintisi indi hal-hazırda həyata keçirilir. Ümumilikdə rayonumuzda aparılan bütün bu quruculuq avarlıq işləri ilə əlaqədar rayonumuzda 14 mindən yuxarı Lerik sakini daimi və müvəqqəti işlərlə təmin olunmuşdur. 14 min açılan iş yerlərindən 40% daimi iş yerləridir. Lerikimiz üçün çox belə bir yeni bir iqtisadiyyatımıza təkan verəcək, iqtisadiyyatımızın inkişafına güclü təkan verən 2003-cü ildən başlayaraq turizm obyektlərinin tikintisi. İndi hal-hazırda rayonumuzda 13
turizm istirahat eğlence merkezi faaliyet gösterir ve həmin turizm istirahat eğlence merkezlerinde 300'den yukarı rayon sakini işleyir. Daimi işlerinden təmin olunmuştur. Eyni zamanda həmin turizm müəssisələrinde 1000'den yukarı qonağı kabul eləməyə hər cür şərait olan obyektlerimiz var. Onların Təbəssüm İstirahat Əyləncə Mərkəzi, Cənub İstirahat Əyləncə Mərkəzi, rayonumuzun artıq dünyada tanıdan, Respublikada tanıdan Relax Turizm İstirahat Mərkəzi artıq bütün bölgədə bu ən tanınmış turizm istirahat əyləncə mərkəzlərindən biri kimi tanınır. Rayonumuzda onu da hatırladım ki, yegane rayonlardan biri Lerik rayonudur ki, Lerik 56 kilometrli Lerik-Lənkəran yolu istisna olmaqla digər heç bir yaşayış məntəqəmizə bugünə kimi asfalt çəkilməmişdi. Yəni, dövlət proqramlarının icrası ilə bağlı mən fikri səsləndirmək istəyirəm. 2012-ci ildən başlayıram. Cənab Prezidentin sərəncamı ilə 26 kilometrlik Lerik-Qosumalyan-Kəlbəz avtomobil yolunun ikincisi həyata keçirildi. 36 kilometrlik Noda Şingadlan Xanagi avtomobil yolunun ikincisi həyata keçirildi. Piran Hamarat Bujakir 27 kilometrlik avtomobil yolunun ikincisi həyata keçirildi. 2019-cu ildə isə Lerik Şinavand, Orant, Nuravud, Sorusçay avtomobil yolunun ikincisi həyata keçirildi, yüksək səviyyədə əhalinin istifadəsinə verilmişdir. Qarşıdakı illərdə yeni yolların, avtomobil yollarının, o cümlədən nəzərdə tutulub Əliyabad, Kiravud, Nücü, Vamazğun avtomobil yolunun ikincisi nəzərdə tutulub Piran, Veri Əliyabadı, Veri avtomobil yolunun tikintisi nəzərdə tutulub. Blavan, Çayrun, Tikamada avtomobil yolunun tikintisi nəzərdə tutulub. Lerik, Mastayıl, Əvilə, Laman avtomobil yolunun tikintisi nəzərdə tutulub. Və Nisli, Rəzgöv avtomobil yolunu, yəni o Piran, Bürsülüm avtomobil yolunun tikintisi. Bütün rayonumuzu əhatə edən avtomobil, bir şeydə xatırladım ki, işlək vəziyyətdə rayonumuzu bir-birinə birləşdirən 496 kilometrlik avtomobil yolu vardır. Həmin avtomobil yollarını sadaladığım həmin avtomobil yolları əhalinin daha çox sıx istifadə elədiyi avtomobil yollarıdır ki, həmin avtomobil yollarının tikintisi qarşıdakı illərdə bütün o texniki məsələlər, bütün layihə smita sənədləri, rayon icra hakimiyyəti müvafiq qurumlarla bir yerdə hazırlanaraq əlaqədar qurumlara, eyni zamanda prezident administrasiyasına, iqtisadiyyat nazirinə, nazirlər kabinetinə, eyni zamanda avtomobil yolları dövlət agentliyinə təqdim edilmişdir. Rayonumuzu da əhalini ən çox narahat edən problemlərdən biri də qazlaşma işləridir ki, bir şey də xatırladım ki, 2006-cı ildən başlayan qazlaşma işləri yüksək səviyyədə bizim rayonumuzda aparılıb, artıq 40%-ə yaxın əhali qazdan təmin olunmuşdur. 2020-ci il üçün artıq rayonumuzda bir şey də xatırladım, 2018-ci ildə rayon icra hakimiyyəti olaraq Azər Qaz İstisalat Birliyi ilə bir yerdə rayonumuzdakı bütün yaşayış məntəqələri də araşdırma aparılmış. Əhalinin sayı, bütün o tələb olunan o məsələlər, yəni əhalinin sayından tutmuş, evlərin sayından tutmuş, qaz xəttinə olan məsafədən tutmuş, bütün o məsələlər, texniki məsələlər rayon icra hakimiyyəti Azərqazla bir yerdə hazırlayaraq, yenə də Prezident Administrasiyasına, Nazirlər Kabinetinə, İqtisadiyyat Nazirinə təqdim edilmişdir. 2019-cu ildə rayonumuzda 3 yaşayış məntəqəsi, Vizə Zəmin, Peşlətük və Cəngənəvud yaşayış məntəqələri qazlaşdırılmışdır. 2020-ci il üçün isə rayonumuzda 11-ci mərhələdə 10 yaşayış məntəqəsinin qarşıdakı illərdə, yəni büdcədə müəyyən dəyişikliklər bildiyiniz kimi ilin ikinci yarısında büdcədə Respublika büdcəsində, dövlət büdcəsində müəyyən dəyişikliklər edildikdən sonra yeni məntəqələrin qazlaşdırılması nəzərdə tutulmuşdur. Artıq həmin məntəqələrlə bağlı rayon Azərqaz İstisalat Birliyi yaxın günlərdə gəlib həmin o məntəqələrin layihələrini çəkmişdir. O məntəqələr haqqında da məlumat verə bilərim. Lərmərüd, Kiravud, Bonkəndil, Gürdəsər, Laman, Şingədlan və digər yaşayış məntəqələrinin qazlaşdırılması 2020-ci il üçün nəzərdə tutulmuşdur. Rayonumuzda məsələn bir şey xatırladım ki, istisal müəssisələri demək olar ki, olmayıb. Sovet dövründə kolxoz və savxozlar dağıldıqdan sonra əhalinin əksəriyyəti işsiz qaldı. Amma son dövrlər sahibkarlar tərəfindən rayonumuzda
istisal müesseselerinin yaratılmasıyla bağlı bu işler hayata geçirilmiştir. İlkin olarak 2003-cü ildə bizdə bilirsiniz ki, rayonumuz yüksək dağlıq ərazidə yerləşir və burada təbii mineral sularımız çoxdur və həmin təbii mineral suların qablaşdırılmasıyla bağlı iş adamları tərəfindən işler hayata geçirildi. Zəringala, Monidigo, Xansu və digər süfrə suları hazırlandı və həmin süfrə suları təbii ki, o məsələlərin işə düşməsi rayon əhalisinin işlə təmin olmasına şərait yaratdı. Respublika Prezidentinin tapşırığına əsasən rayonumuzda Şirə Sexi mineral suların qablaşdırılması ilə bağlı Peştətük kəndində böyük bir tikinti işləri həyata keçirildi. Müəyyən maliyyə çatışmamazlığı səbəbindən həmin sahibkar tərəfindən müəyyən qədər işlər dayandırılmışdır. Biz inanırıq ki, yaxın günlərdə bu işlər öz axarına düşəcəkdir. Rayonumuza bayaq hatırladığım kimi 2006-cı ildə masallı tükülər lerik 43 kilometrlik yüksək təzili qaz xətti çəkilmişdir. Rayonumuzda iki operator evi qaz paylayıcı məntəqə tikilmişdir. Biri Lerik şəhərində, biri də Ordahal kəndində. Həmin Ordahal kəndində tikilən qaz paylayıcı məntəqəsindən yardımlı istiqamətinə, yəni yardımlı rayonu və onun kətləri daxil olmaqla qaz verilişi təmin edilir və oradan da Ordahal kəndinə qaz paylayıcı, yəni qaz daşıyıcı xətt çəkilmişdir. Həmin Bilinə kəndinin ətrafından keçir təbii ki, qaz xətti Bilinə və digər kətlərin ətrafından keçir. Həmin o kətlərə, həmin o xəttdən qaz vermək mümkün deyil. Ya gərək Lerik şəhərindən ora qaz çəkilsin, Lerikdən ora hardasa 8 kilometr və yaxud da Ordahaldan ora çəkilməlidir. O da 22-24 kilometr məsafə təşkil edir. Həmin o kətlərə qaz çəkilişinə bağlı mən bayaq xatırlatdığım kimi 2018-ci ildə rayon icra hakimiyyəti Azərqazla bir yerdə müvafiq sənədləşmə işlərini aparmış və o əlaqədar qurumlara təqdim etmişdir. Yaxın vaxtlarda həmin qazlaşma cənab prezidentin dediyi kimi, yəni qısa bir müddətdə, yəni bu 2019-2023-cü illərdə dövlət proqramının icrası ilə bağlı respublikamızda qazlaşmayan yaşayış məntəqələri, o cümlədən Bilinə kəndi və digər yaşayış məntəqələrində qazlaşdırılması həyata keçiriləcək. Çoxları iddia edir ki, ondan da bir aydınlıq gətirim ki, nə üçün dalın bizim rayonumuzun digər sərhəd bölgələrinə, biz bilirsiniz ki, İranla sərhəddə yaşayırıq və həmin o sərhəd bölgəsinə nə üçün qaz xətti çəkilib. Bu heç də belə deyil. Həmin sərhəd bölgəsinə bəli, təbii ki, qaz xətti çəkilib. Birincisi, bizim ən strateji nöqtəmiz həmin sərhəddir. Həmin sərhəddə insanların yaşamağı, oranın boşalmaması bizim rayonun eyni zamanda dövlətimizin ən vacib qarşıda qoyduğu məsələlərdən biridir. Orada qaz da çəkilməlidir, su da çəkilməlidir, işıq da olmalıdır, hər şey olmalıdır. İşıq demişəm, bir şeyi xatırladım ki, 2007-ci illə kimi, 2007-ci ilin aprel ayına kimi rayonumuzda işıq fasilələrdən verilirdi. Şəhərin özünə gün ərzində 4-5 saat işıq verildi. Kətlərə 1 saat gecə saatlarında insanlar nahar eləyəndə, gün ortasını yeməyin yiyən ərəfədə işıqlar verilirdi. İndi Lerikdə işıq problemi bir dəfəlik aradan qaldırılmışdır. Təbii ki, təsərrüfatımız çox köhnə təsərrüfatdır, 60-cı ildə inşa edilmiş təsərrüfatdır. Burada işlər hələ çox qalıb. Təkcə 10 minlik elektrik hava xəttində 32 min dayaq. 04 elektrik hava xəttində ondan da 38 min dayaq vardır. Amma qısa bir müddət zaman kəsirində 2014-cü ildən başlayaraq yardımla ən çox bizi narahat edən məsələlərdən biri də 35 kilovatlı elektrik hava xəttlərinin tez-tez qəza vəziyyətinə düşməyi idi ki, yardımlı Lerik 35 kilovatlı elektrik hava xətti tikildi, yenidən tikildi, çox yüksək səviyyədə tikildi. Ondan sonra Lənkəran, Hamarat, Lerik elektrik 35 kilovatlı elektrik hava xətti əsaslı təmir edildi. Cənab prezidentinin tapşırığı ilə Lerikimizdə, rayonumuzda 16-15 megavatlıq modul tipli elektrik stansiyası tikildi. 2018-ci ilin oktyabr ayının 15-də Cənab Prezident həmin açılışda iştirak elədi. İndi Lerik rayonu öz elektrik enerjisini istisal eləmək gücünə malikdir. Eyni zamanda rayonu və yardımlı rayonunu da
rayonumuzun özünü ve Yardımlı rayonunu da elektrik enerjisinden temin elemek gücüne malik bir modül tipli elektrik stansiyası inşa edildi. Bir şey de hatırladım ki 2015. yıldan Azeri Enerji'den ayrılan Azeri Işık yeni bir kurum yaratıldı. Cenab-ı Prezident'in tapşırığına esasen hemen kısa müddet ərzində, yani zamana bakanda cəmi 4-5 yıl tarixdi. Artık rayonumuzda 14 yaşayış məntəqəsi tamamilə sibləşdirilmişdir. Və indi hal-hazırda Çayrut kəndində sibləşmə, Orand və Lüləkaran kəndlərində sibləşmə işləri davam etdirilir. Bu il üçün yeni Azər İşığın yeni rəhbərliyi seçiləndən sonra o cənab prezident tapşırığı verdi ki, əsasən darğın rayonlarda elektrik enerjisinin təminatı, təchizatı yüksək səviyyədə olmalıdır. Onunla əlaqədar böyük bir nümayəndə heyəti rayon icra hakimiyyətində oldu. Rayonumuzda bu 2020 və qarşıdakı illərdə çox böyük, yəni elektrik təsərrüfatının yenilənməsi ilə bağlı böyük işlər həyata keçiriləcəkdir. Lerik rayonu seismik zonada yerləşir. Rayonumuzda tez-tez zəlzələlər, eyni zamanda külək və digər təbii fəlakətlər baş verir. Bir şey hatırladım ki, rayonumuzda son illər təbii fəlakət təzahürlərinə rast gəlinməmişdir. Təbii fəlakət Ekologiya Təbii Sərvətlər Nazirliyinin verdiyi o məlumata görə, tutalım külək 25-35 kilometr saniyədə sürətlə əsirsə, bu külək hesab olunur. 7 bal gücündə zəlzələ baş verdikdə bu təbii fəlakət sayılır və digər o sel, daşqın və digər hadisələr baş verdikdə bunlar təbii fəlakət sayılır. Amma bütün bunlara baxmayaraq rayon icra hakimiyyəti olaraq biz bütün vətəndaşların müraciətlərini fərdi qaydada araşdırırıq. Bizdə rayon icra hakimiyyətində fövqəldə hallar komissiyası, eyni zamanda yerli fövqəldə hallar ərazi icra nümayəndələrində yerli fövqəldə hallar komissiyası fəaliyyət göstərir. İlkin olaraq vətəndaş müraciət elədikdə, rayon icra hakimiyyətinə müraciət elədikdə yerli fövqəldə hallar komissiyası həmin yaşayış evlərindən baxış keçirir. Həmin baxış keçirilən akt rayon icra hakimiyyətində yenidən işlənir, hazırlanır. İlkin olaraq Ekologiya Təbii Sərvətlər Nazirinə müraciət olunur. Ekologiya Təbii Sərvətlər Nazirinin mütəxəssisləri yerində araşdırma aparırlar. Əgər həmin vətəndaş müraciəti təbii fəlakətlə əlaqəlidirsə, onlar müvafiq sənədi bizə təqdim edirlər. Biz də Fövqəladə Hallar Nazirliyinə yenidən müraciət edirik və mütəxəssislər təkrar baxış keçirirlər. Təbii fəlakətlə bağlıdırsa, onlara dövlət tərəfindən müvafiq köməklər göstərilir. Bir şey hatırladım ki, 2005-ci ilin dekabr ayından Fövqəladə Hallar Nazirliyi Cənab Prezident tərəfindən yaradılıb. Həmin 2005-ci il tarixdən 2018-ci il tarixə dək rayonumuzda 17 yaşayış evi, yəni təbii fəlakətdən zərər çəkmiş vətəndaşların 17 yaşayış evi inşa edilmişdir. Təkcə 2018-2019-cu illərdə rayonumuzda Fövqəladə Hallar Nazirliyi tərəfindən 30 yaşayış evinin tikintisi həyata keçirildi. Lakin çox təəssüflər olsun ki, insanlar təbii fəlakət nəticəsində və yaxud digər təbii proseslərdən yaşayış evlərinə dəymiş ziyanın aradan qaldırılmasının fikirləşirlər ki, bunu rayon icra hakimiyyəti və yaxud Fövqəladə Hallar Nazirliyi və yaxud da ümumilikdə dövlət bunu aradan qaldırılmalıdır. Biz bütün maarifləndirmə işləri ərazilərdə aparırıq ki, hər bir vətəndaş yaşadığı evi, həyatını, əkin sahələrini, bütün qiymətli nə əmlakı varsa bununla bağlı sığorta etdirməlidir. Lakin çox təəssüflər olsun ki, vətəndaşlar bu hələ ki bu maarifləndirmə işləri lazım olan səviyyədə deyil. Yəni vətəndaşlar buna getmək istəmirlər. Rayonumuzda belə hallar çox olub ki, cəmi 30 manat sığorta haqqı ödəyən vətəndaşın evinə hansısa zərər dəyib, evi yanıb və yaxud digər küləkdən zərər çəkib, dövlət sığorta müəssisələri, həmin şirkətləri həmin anda da gedib həmin vətəndaşlara həmin köməkləri göstərmişdir. Rəsmi qurumun məsul şəxsinin lerik əhalisini narahat edən məsələlərə əhatəli münasibəti gələcəyimiz rayonun kəndlərinin sakinləri tərəfindən təsdiq olunacağı ümidi ilə rayonun kəndlərinə səfərimizi davam etdirəcəyik. Hələlik rəsmi münasibətə görə lerik rayonunda ümumi vəziyyətin qənaət bəxş olduğu bildirilir. Növbəti reportajlarda deyilənlərin nə dərəcədə həqiqət olduğunu rayon sakinlərinin münasibətini öyrənən zaman görəcəyik. İlqam Cəbiyev, Müqabil Hüseynov, Ümid TV, Lerik.